Güzel bir qonağımız var. Onunla ilin yekunları haqqında söhbət eləyəcəyik. Bəli, Azərbaycan Dövlət Akademik Filarmoniyasının direktor müavini Ayla xanım Kərimova bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Ayla xanım, xoş gəlmisiniz. Sizi salamlayırıq və qeyd eləyək ki, 2022-ci il sizin üçün yadda qalan bir il oldu. İstərdi elə bu ötürdüyümüz ilə nəzər salaq. Çox sağ olun. Mən də hamını salamlayıram bu efir vasitəsilə, bu gözəl məkanda, doğma efirimizdə. Çox şadam sizləri görmək. Sağ olun, qarşılıqlıdır bu. Bəli, bilirəm. 2022-ci il, bəli, çox yadda qalan il oldu və artıq 2022-ci il başa çatır. Sahələrdə olduğu kimi, mədəniyyət sahəsində də ilin yekunları barədə görülmüş işlər, görüləcək işlər haqqında müzakirələr aparılır, yekunlar qoyulur. Və mən bugün Filarmoniyanın direktoru Murad Adıgözəlzadənin adından sizlərə, sizin gözəl komandanıza təşəkkürümü bildirirəm ki, məhz Azərbaycan Dövlət Akademik Filarmoniyasının fəaliyyətinə, iş prosesinə, kollektivlərinə bu cür diqqət, dəyər verirsiniz və bugün efirinizdə vaxt ayırmışsınız və sizin elə çox xoş olacaq bugün. Milli musiqimizi, klasik musiqini təbliğ eləyən, belə deyək də, mədəniyyət ocaqlarımızdan biridir Filarmoniya, onun fəaliyyəti gözdən, nəzərdən qaça bilməzdir. Həmişə orada keçirilən konsertlər olsun, tədbirlər olsun, mədəniyyət kanalında hər zaman yayımlanır. Bunu sevər edirik. Bir maraqlı bir məqamı istəyirəm toxunum, daha doğrusu həssas məqama toxunum. Bir sıra konsert salonlarımız var. Bir neçəsi, bir ikisini mən söyləyə bilərim. Onlardan elə ilk sıralarda Filarmoniya gəlir. O, səhnəsindən çıxanda bir fərqli hisslər bürür insanı. Elə bir hava var orada ki, elə bir atmosfer yaşanır ki, həm tamaşaçılar bəli tərəfindən, həm kulisində də istər-istəməz çox doğru edirsən. Müslüm Maqamayevın adını da şey bu təhsil ocağı və kimlər, daha doğrusu sənət məbədi mən deyərdim və bir çox sənət adamları orada, necə deyərlər, ilk addımlarını elə orada başlayıblar. Sizin üçün bu ilə nəzər salanda hansı hadisələrlə yadda qaldı 2022-ci il? 2022-ci il ümumiyyətlə Filarmoniya üçün çox mühüm tədbirlərlə yadda qaldı. Yeni layihələrlə, beynəlxalq festivallarla yadda qaldı. Və bu il, mən bir qədər 2021-22-ci il konsert mövsümünə nəzər salmaq istərdim. Və burada biz, deməli, yeni yaranmış günorta marifləndirici konsertlərə start verdik. Bu konsertlər şəhərimizin... Bu günorta seansında həyata keçirilir. Bəli, bu konsertlər şəhərimizin... Tamaşaçılar necə idi? Tamaşaçılar indi söylürəm. Deməli, bu konsertlər şəhərimizin ayrı-ayrı təhsil ocaqlarının, deməli, professor, müəllim və tələbə heyəti üçün nəzərdə tutulmuşdur. Deməli... Bir növ hesabat xarakteri daşıyır. Bəli, hesabat xarakteri və daha çox marifləndirici, deməli, xarakter daşıyır və buradan biz 2021-ci ildə başladıq. Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının 100 illiyini qeyd etdiyi gün orta konsertlərində. Bu, deməli... İvan Seyçinov adına Moskva Dövlət Tibb Universitetinin Bakı filialı üçün nəzərdə tutulmuşdur və burada Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasını qeyd etdiyimə görə bugün fürsətdən istifadə edib bizim gözəl sevimli rektorımız, Esteri Xalq Artisti, piano ifaçımız Profesor Fərxat Bədəlbəlini efir vasitəsilə təbrik edirəm. Kərimova, Zəkəriyə, siz bizi qabaqladınız. Biz artıq neçə gündür Fərxat müəllimin... Bizim də bununla bağlı... Gözəl bir təqdimatımız olacaq. Neçə gündür ki, onun yübleyini, ad gününü təbrik edirik. Çox gözəl. Bunu söyləməyə bilməzdim. Ona uzun ömür və can sağlığı arzu edirəm. Həmişə bizimlə olsun. Biz də təbriklərə qoşuluruq. Təbrik edirik. Gözəl musiqçimizi, hansı ki Azərbaycan musiqisini, bax bu gözəl sənəti, piano sənəti, məsələ deyərdim ki, klasik musiqdə Fərhad müəllimlə başladı. Ondan sonra bir neçə gözəl pianoçularımız da var. Eyni zamanda 2022-ci ildə yadda qalan layihələrinizdən biri də yeni adlar layihəsidir. Həm yazda, həm də elə dekabrın, noyabrın səhv etmirəmsə. Bəli, bəli. Hər ay keçirilir yeni adlar layihəsi. Bu, bizim orkestrlərimizdə Mədəniyyət Nazirliyinin dəstəyi ilə Filarmoniyanın aparıcı kollektivləri ilə keçirilir. Üzeyir Hacıbəyli adına Simfonik Orkestrindən, Xalq Çalğı Alətləri Orkestri ilə. Ayla xanım, çox gözəl adı var və məqsədi məramı nədir bu? Məqsədi elə adından da görünür. Yeni adlar gənclərin formalaşmasında, dünya görüşünə, deməli, gənclərin bir qədər elə bir ki, dəstək. Bu sənətdə yeni adım atanları üzə çıxartmaq, izləyicilərə tanıtmaq.
yaxşı, bəli. Çox gözəl bir bu il 2022-ci ildə biz çox gözəl bir ənənəyi də bərpa etdik. Uzun sürən fasilədən sonra, artıq 10 ildir ki fasilə vermişdik, yenidən abonement konsertlər bərpa olundu. Bu abonement konsertlər bundan öncəki illər məktəblilər üçün nəzərdə tutulmuşdusa, bu il artıq daha geniş auditoriya üçün, kütlə üçün, deməli tamaşaçılar üçün nəzərdə tutulub. Hər şənbə, deməli, filarmoniyanın kamera və orqan musiqisi zalında saat 15:00-da filarmoniyanın nəzdində fəaliyyət göstərən kollektivlərdən ibarət çox gözəl bir saatlıq belə kamera, deməli, musiqisi səslənir. Və buradan üzümü tutub hər kəsə, valideynlərə üst tuturam ki, uşaqlarınızı bu cür gözəl konsertlərə gətirin, marifləndirin və burada yani onlar bizim üzv olurlar abonement. Abonement, bəli, çox deməli, əlverişli bilet alırlar. Bəli. Bir bilet alırlar və 4 konsertə onlar gələ bilirlər. Bəli. Hər ay, deməli, bir həftənin, məsəl üçün, bir günü Azərbaycan Dövlət Fortepiano Triosu, daha sonra Dövlət Kvartimli Kvartet, daha sonra Fikrət Əmirov adına əməkdar kollektiv mahnı və rəqs ansamblının konserti və axırıncı şənbə biz Kadenza Kamera Orkestrinə çox gözəl. Bəli, yer tutmuşuq, söz verir. Bir neçə janrları hat edir. Bəli, çox gözəl abonement konsertləri. Aylı xanım, ilin sonunda hansı yeniliklər, hansı bu yeni illə bağlı tədbirlər olacaq, konsertlər olacaq? Hər gün bizim konsertlərimiz, hər gün konsertlərdir. Bugün isə, məsəl üçün, Rauf Hacıyevin, gözəl bəstəkarımızın, Rauf Hacıyevin 100 illik yübileyinə həsr olunmuş konsertdir. Ümumiyyətlə, mən deyərdim, 2022-ci il yübileylər ilidir. Çox yübileylərimiz qeyd olundu. Həm filarmoniyanın səhnəsində, həm də xarici ölkələrdə bizim kollektivlərimiz çox yaxından iştirak etdi. Mühüm belə tədbirlər oldu. Elə qeyd etdiyim bundan öncə Fikrət Əmirovun, görkəmli Azərbaycan bəstəkarı Fikrət Əmirovun 100 illiyini həm filarmoniyanın səhnəsində, həm Gəncə Dövlət Filarmoniyasında bizim aparıcı kollektivimiz Üzeyir Acıbəli adına, deməli, simfonik orkestrimiz, Azərbaycan Dövlət Simfonik Orkestrimiz üst tutdu Gəncəyə. Ən mühüm yadda qalan konsertlərdən də biri Fransanın Paris şəhərində Mədəniyyət Nazirliyinin və UNESCO-nun xətti ilə orada gözəl bir Fikrət Əmirovun yaradıcılığına həsr olunmuş konsert keçirildi. Bəli. Aylı xan, bax, bu il məhsullar oldu. Biraz əvvəl 2021-ci ilə də bir nəzər saldıq sizin bələdçiliyinizlə. Qarşıda bizi 2023-cü il gözləyir. Bu ildən gözləntiləriniz nədir? Bir filarmoniyanın sözcüsü olaraq, yəni bizə hansı məlumatları verə bilərsiniz? Nələr keçiriləcək? Sizə deyim, artıq yanvar, fevral, mart ayı üçün artıq bizim bütün planlarımız doludur, necə deyirlər. Birinci rüb hazırdır. Bəli, birinci rüb hazırdır. Hətta yaya da planlarımız var. Aha. İndi buradan çox açıqlamaq istəməzdim. Ancaq çox gözəl sürprizlərimiz, çox mühüm tədbirlərimiz qabaqda var. Və yubileylərimiz. Bəli, qarşıdan Ulu Öndərin adını daşıyan bir il gəlir. Mən elə demək istəyirdim. Təbii ki, məsuliyyətimiz çoxdur, böyüdür. Ruhu şad olsun. Ulu Öndər də klasik musiqə çox dəyər verirdi, çox önəm verirdi. Operalarda şəxsən özü iştirak edirdi, bir çox premyeralarda iştirak edirdi. Təbii ki, bütün il boyu bundan danışılacaq, söhbət gedəcək, maraqlı məqamları toxunacaq. Sizin belə bu sənət məbənizdə də çox gözəl anlar yaşayacaq. Mən çox sevindirəm səbəblə. Oradan keçəndə filarmoniya qabağında qələbəlik olanda. Bu mədəniyyət ocaqlarının qarşısında qələbəlik olanda bir sənət adamı kimi məni bu çox sevindirir. Bəli, insanların mədəniyyətə olan marağının bu cür vüsət alması çox sevindiricidir və yeri gəlmişkən bugün Azərbaycanda olan mədəniyyət ocaqları da elə bütün zövqdə olan tamaşaçılar üçün fərqli üslubda, musiqinin bütün janrlarında konsertlər təqdim edir. Əsas odur ki, afişaları yaxından izləmək və bu cür tədbirlərdə iştirak etmək, zövq almaq. Ayla xan, əslində düşünürəm ki, bütün mövzuları əhatə etdik. Biz sizə uğurlar arzulayırıq. Yoxdursa biz artıq sizə sağollaşmaq istərdik. İnanırıq ki, 2022-ci il kimi 2023-cü il sizin üçün də uğurlu və yadda qalan olacaq. Bütün heyətinizə yeni il bayramına bir daha təşəkkürümü bildirirəm mən də sizlərə. Mən sizə xatırlatmaq istəyirəm ki, bu dəqiqələrdəki qonağımız Azərbaycan Dövlət Akademik Filarmoniyasının direktor müavini Ayla Kərimova Zəkəriyyə idi. Minnətdarıq, uğurlarınızın davamını deyib. Çox sağ olun. Ben sizinə sağollaşırım. Görüşmək müdürə deyirik.